ayağa qalxaq. Əziz doğmalar, şəxsən Samir müəllimin istəyi ilə, Samir müəllimin arzusu ilə, Azərbaycan Xalq Cümhuriyyətinin 100-illiyi münasibəti ilə və eyni zamanda Atilla bəyin bu gözəl günlü münasibəti ilə Azərbaycan Respublikasının dövlət himni səslənir. Xahiş edirəm, ayağa qalxaq. Eşq olsun Azərbaycanımıza, eşq olsun Atilla bəy, Azərbaycanımıza layiq övlad olasan, arzuna qovuşasan, mətləbinə çatasan, böyüyüb qeyrətli igid olasan, dayağın Tanrı olsun, Allah sənə yar olsun, Tanrım qorusun səni, Atilla bəy.